3-cü günün duası. Allahım, mənə bu ayda zəhn itiliyi və ayıqlıq əta et. Məni bu ayda səfehlik və səhvdən uzaqlaşdır. Mənə bu ayda nazil etdiyin bütün xeyirlərdən bir pay ver. Səxavətliyinə xatir. Ey səxavətlilərin ən səxavətlisi. Üs-məllahər-rəhmanər-rəhim və bi-həsnəstəyin Allahum marzuqni fihi zehna wa tanbih wa ba'idni fihi min asfahati wa tanbih wa ja'al li naseeban min kulli khairin tunzilu fihi bi juddika ya'aj badal ajwadin Allahın salamı olsun siz əziz dəyərli möhtəram bizi izləyən hər kəsə Uca Rəbbimizə sonsuz həmdələr, sənalar olsun ki boynumuza minnət qoyaraq bizi bu rəhmat, bərəkət, məğfirət ayından faydalanmağa, bu ayın oruc ibadətini yerinə yetirməyi bizə nəsib etmiş. İnanın, bu nemətin qarşılığında Rəbbimizə nə qədər həmdələr, sənalar, təşəkkürlər etsək azdır. Artıq bu gün mübarək Ramazan ayının 3-cü gününü yaşamaq deyək. Və sizlərlə bu gün 3-cü günün duasının şərhi və izahı haqqında danışacağıq. Günün duası belədir. Allahum marzuqni fihi az-zehnevattanbih. Ey mənim Allahım, bu gün mənə zehin itliyi və acahlığı nəsib et. Bütün məsələləri dərhal anlayıb, başa düşüb və nəticə çıxartmağı nəsib et. و ابعدني فيه من الصفاهه والتنبيه اللهم bugün məni səfehlik və düşüncəsizlikdən, pis düşünməkdən, pis şeylər haqqında fikirləşməkdən uzaq et. və ca'allī nasīban min kulli khairin tunzil fī. Ayyəmənəllāhum. Bu gün yeraləminə nazil etdiyin bütün xeyirdən Bütün savablı əməllərdən mənə pay ayır. Bicudike ya Acvadel Acvadin. Ey səxavətlilərin ən səxavətlisi olan Allahım. Əziz tamaşaçılarımız. Bu günün duasında çox mühüm bir dualla günümüzə başlayırıq. Çalışaq bu duaları hər səhər edək və günümüzü məhz bu günün duaları əsasında keçirməyə çalışaq. Uca Rəbbimizdən günümüzə belə bir dua ilə başlayırıq ki, Allahım, bu gün mənə zehin itliyi və acahlıq nəsib et. İnanın, insan əgər hər bir işdə acah olarsa və qarşına çıxan hadisələri dərk edərək, analiz, təhlil edib nəticə çıxararsa, O zaman onun günü də, ömrü də, həyatı da mənalı və rəngarəng olar. İmam Əli əleyhissalamın belə bir kəlamı var. Buyurur: "Mə aksarəl ibər və aqaləl əətəbar. Dünyadan ibrət götürləsi şeylər çox, amma əfsuslar nəticə çıxaranlarsa azdır." Biz günümüzdə çox hadisələrlə qarşılaşırıq, amma bəzən onların fərqinə varmırıq. Uca Rəbbimiz buyurur: "Fəətəbiru ya ulul albab, lə'allakum tuflihun." Ey ağl sahibləri, siz gördüyünüz, müşahidə etdiyiniz hadisələr haqqında acah olun, nəticə çıxarın, bəlkə nica tapanlardan olasınız. "Fəətəbiru ya ulul afkar, lə'allakum tatafakkarun." Ey Təfəkkür sahibləri, düşüncə sahibləri, qarşınıza çıxan məsələlərdə, hadisələrdə fikirləşin, bəlkə fikr edənlərdən, düşünənlərdən olasınız. Bu ayət-i şərifələr onu söyləməyə əsas verir ki, insan yaşadığı mühitdə, cəmiyyətdə sosial bir varlıq olduğundan, sosial hadisələrdə qarşısına çıxacaq bütün məsələlərdə ağah olmalıdır və zehni it olmalıdır. Məhz elə günümüzün duasında da buyururuq: "Allahum marzuqni fihi zehna w'tənbih." Allahım, mənə zəhin itliyi və ağahlıq nəsib et. Və ikinci hissəsində buyurur: "Wabidni fihi minə safaheti w'tənbih." Allahım, bu gün məni səfehlik və düşüncəsizlikdən uzaq eldiyə uca Rəbbimizdən biz bu duanı edirik. Çünki insan qarşılaşdığı bütün təbiət hadisələrində dərinliyinə varmış olsaq, onlar insanı Allah'a dönüşə, qayıdışa vadar eləyir. Əgər biz gördüyümüz hadisələrdə dərin düşünmərisə nəticə çıxara bilmərik və nəticə çıxarmarıqsa, nəticədə biz Uca Rəbbimizin bizdən istədiyi şəkildə ona həqiqi bəndə ola bilmərik. Bu hadisələri Uca Rəbbimiz bizim qarşımıza ona görə çıxarır ki, biz ağahlıq edib və nəticə çıxaraq və duanın növbəti hissəsində davamında belə bir ifadə keçir ki, vəcəəlli nəsibə min kulli xeyrin tunzülü fi. Ey mənim Allahım, nazil etdiyin bütün xeyirlərdə mənə pay ayır. Ya ecvel əcvəd ecvədin Ey səxavətlilərin ən səxavətlisi. Baxın əzizlər, hər gün uca Rəbbimiz bizə ruzi və can sağlamlığını verərək məhz elə mübarək Ramazan ayında oruc olmağı bizə nəsib edibsə, bu Rəbbimizdən bizə ayrılan paydan bir hissədir. Cərəc, biz bu paydan maksimum dərəcədə faydalanıq və istifadə edək. Bir düşüncənə Allah bütün xəstələrimizə acil şifa versin. Xəstəlik səbəbindən bəzi insanlar qəlbən, ruhən istəyir oruc olsun, amma onun sağlamlığı bu gün oruz olmağa imkan vermir. Və bəzən görürsən insanlar narahat olur. Təbii ki, Allahın verdiyi hər bir şeye səbir edərək şükür edib ona təqdirinə təslim olmalıyıq. Təsəvvür elə, bəzi insanlar sağlamkən Oruç ibadətini yerinə yetirməkdən imkanı olduğu halda könüllü olaraq özü-özünü o ibadətdən məhrum etmiş, amma bu gün istəyir, onu edə bilmir. Ona görə biz nə qədər bu ayinləri, bu ibadətləri yerinə yetirmə şansımız, imkanımız, fürsətimiz varsa bundan istifadə etməliyik. Və duada da buyurulur ki: "Allahım, nazil etdiyin bütün xeyirdən mənə pay ayır. Baxın, hər gün uca Rəbbimizin neməti bizə doğru gəlməkdədir. Biz o nemətin qarşılığında uca Rəbbimizə təşəkkür etmək əvəzinə bəzilərimiz hətta uca Rəbbimizə asi oluruq, günah edirik. Bəziləri şeytana abid, Allah'a isə asi olur. Yəni məlum şeytan sizi azdıracam deyə Uca Rəbbimin yolundan sizi la uğviyennahum onları sapandıracam, azdıracam deyə sözündə sadiqdir. Uca Rəbbimiz bu nemətləri bizə verir, amma biz insanlar o nemətin qarşılığında Uca Rəbbimizə layiqincə təşəkkür etmirik. Və duanın sonunda buyurulur ki, ya əc və dəl əcvədin. Ey səxavətlilərin ən səxavətlisi, bizi yaradan Rəbbimiz O xeyri bizim üçün ayırır, amma çox xəfsuslar olsun ki, biz insanlar Rəbbimizin bizə verdiyi nimətin qarşılığında şükürlə yox, bir çoxlarımız günahla. Mələklər yer aləminə ruzə endirər, gedərkən bizdən günah əməlləri özləri ilə aparar. Uca Rəbbimizdən diləy və istəyimiz budur ki, bu mübarək Ramazan ayında Bu rəhmət, bərəkət, məğfirətlə dolu olan bir ayda, bu ay ki, əvvəli rəhmət, ortası bərəkət, axiri məğfirət. Özümüzü ki bağışlaya da bilərik, Allah bu ayın bağışlanan qullarından bizi qərar versin və Allahdan diləyək, bu ayın sonuna dəhək fizyoloji və mənəvi baxımdan bizə o gücü, o qüvvəni əta eləsin ki, biz Rəbbimizin bizdən istədiyi şəkildə Onu razı salacaq şəkildə oruc ibadətini layiqli bir şəkildə başa vuraq. Amin. Ya Rəbbəl aləmin. Allah tutduğumuz orucuları, etdiyimiz duaları, qıldığımız namazları, oxuduğumuz Quranları ali dərəcədə qəbul eləsin. Amin. Ya Rəbbəl aləmi.